tablı katral gastrit olsun, eroziv gastrit olsun, antral gastrit olsun, atrofik gastrit olsun, endoskopik gastroskopiyanın cavabından və rentgenin cavabına əsasən insanların sadə dildə oxuduğu, yəni bunlar nə deməkdir? Bunlar əksəriyyətimiz bilirik ki, yerindən və klinikasından asılı olaraq dəyişir. Yerlərindən və bəzən də artar. Məsələn, kataral daha erkən başlanğıcdır. Biraz daha keçəndən sonra eroziya olur. Eroziya keçəndən sonra erozyon dağılma deməkdir. Biraz keçəndən sonra xora olur. Xoradan sonra deşilmə və yaxud qanama daha fərqli proseslərini özünü biruzə verə bilir. Və qastritlərlə, onlarla yanaşı hər zaman əksər vaxtı onuşmanma bağırsağın xora xəstəliyi də ola bilir. Bəzən biz düşünürük ki, mədənin turşuluğunu artıraq. Çünki qastritləri elə düşünürük hiperasid və hipoasid, yəni turşuluğun çox olması ilə və turşuluğun az olması ilə müşahidə olunan qastritlər və əksər insanlarımız turşuluğun çox olması qastritindən daha çox müraciət edir. Amma bəzən o mütləq deyil. Mədən öz turşuluğunun, H-xlorun özünü mədə divarını yandırsın. Bəzən də bizim ödümüzün 12 barmaq bağırsaqda rast gəldik və 12 barmaq bağırsaqdan mədənin özünə, duodenogastral reflüks olaraq o qələvi belə mədənin özünü yandıra bilir. Mədə turş mühitli qələvi yandıra bilir. Orada biz həm mədə-altı vəzinə tripsinə də rast gəlmək olur, ödün özünə də rast gəlmək olur. Bu adətən 12 barmaq bağırsaq xəstələrində, öd yollarının xəstəliklərində, məsələn, ultrasəs müayinədən çıxırsınız, yazılır, öddə qatlaşması var, xolesistit əlamətləri falan. Bu tipli sözlərlə çox rastlaşırsınız. Bu əslində öd küçəsinin iltihabı və ya funksional pozulmalarına aiddir. Və ən çox da insanları narahat edən qida borunun diafraqma dəliyi yırtığı. Bu çox adamda var. Hətta 4-dən 2 xəstədə rast gəlmək olur. Və bu artmağının qarşısını almaq olar. Bu zaman qida rejimi də önəmlidir. Həmçinin də orqanizmə, məsələn, yataq rejiminə əməl etmək lazımdır. Su və yemək, yəni sərt qidalar və maye qidaların istifadəsi, bunlar hamısı rejimə salınmalıdır. Çünki bu proses uzun müddət davam edib, reflüks verir və reflüks ezofagit yaradır. Yəni, qida borunu yandırır, qida borunu iltihablaşdırır. Və gördüyümüz kimi mədənin öz selikli qışası var və mədənin selikli qışası iltihablaşmış, yanmış, sanki şillələnmiş bir mədən selikli qışası görünür. Bu, qidadan asılı olaraq da yarana bilir, iltihabdan asılı olaraq da yarana bilir. Ən çox da müraciət edirlər qıcqırma, gəyirmə, regurgitasiya, yəni sinədə yanma, bəzən mədəm deşici ağrı verir kürəyimə doğru, bəzən boğazında qıcıqlanma. Məsələn, son həftələrdə müraciət edən xəstələrdə mən dəfələrlə görmüşəm ki, sanki elə bilir allergiyası var, udqunma problemi var. Müayinə edirik ki, reflüks ezofagiti var. Bəli. Yəni, bu bildiyimiz kimi udlağı qıcıqlandıra bilir və yad hissət kimi, yəni möhtəviyyatın qida borusuna tökülməsi və qida borusunda reflüks ezofagit fonunda əgər udlaq qıcıqlanması olursa, təbii ki, bu öskürək verəcək. Çünki yad məhlullara, maddələrə, cisimlərə qarşı orqanizmin cavab reaksiyasıdır. Və bu 12 barmaq bağırsaq xorası, 12 barmaq bağırsağın da iltihablaşması, hətta soğanağının bulbit iltihablaşması da adətən bərabərində ola bilir bunlar. Bu zaman kök də verə bilər, bayaq qeyd olunduğu kimi qəbizlik və ya ishal da verə bilər. Adətən belə qeyd edək ki, sinir faktorunu çox önə gətirmək istəyirəm. Çünki çox sinir problemi olan insanlarda, həmçinin Selyenin nəzəriyyəsində də var idi, daha çox qastrin hormonunun ifrazını artırması və mədənin selikli qışası örtülməmiş, yəni mədə divarı hazır olmamış, elə bil ki, onun üzərinə bir yandırıcı maddə tökülür. Və burada müalicə metodlarından qeyd edəcəm. Çünki ilk onu qeyd edeyim ki, hər kəs mədəsində olacaq mədə mikrobu kimi tanınan Helicobacter pylorini araşdırdıqdan sonra müalicəyə başlasın və bu notları yadlarında saxlasınlar ki, Helicobacterin eradikasiyasından sonra müəyyən bitki müalicəsini aparırıq biz. Yəni, antibakteriyal müalicədən sonra reparator dövründə, yəni təmir etmə dövründə, regenerasiyanı sürətləndirilmiş dövrdə qədim xalq təbiətindən bizə onsuz da aydın idi. Məsələn, bir məşhur tablet var idi Sovetin dövründə, onu kəcəvərdən alırdılar. Kəcəvər bitkisi Azərbaycanda da bitir və biz onu istifadə edirik. O, bürücü, büzüşdürücü təsir göstərir. Antasid kimi, yəni turşuluğu neytrallaşdırmaq üçün kətan toxumundan istifadə edirdik, zəyrək toxumundan istifadə edirik. Bu, hiperasid qastritlər üçün, turşuluğu çox olan adamlar üçün istifadə edirik. Amma turşuluğu az olan adamlar üçün, məsələn, bir çox reseptlərdən ən çox sevdiklərimizdən biri gülünbahardır. Kalendula kimi tanınır. Çünki turşuluğu çox olan zaman o daha da artıra bilir. Bunu çox yaxşı bilir və maraqlı bir az olan zaman artıra bilir. Və çox olanda da biraz daha narahatçılıq verə bilir. Və maraqlı bir qeyd eləmək istədiyim mövzu var ki, alma sirkəsini suya qarışdırıb içmək olar. Qastritlərdə faydalıdır. Bəli.
Maraqlı bir şeydir. Turşuluğu çox olan içən insanlar, turşuluğu az olan içən insanlara da eyni təsir göstərə bilir. Və çox maraqlıdır ki, Rus xalq təbabətində çox qədimdən limonu sıxıb həmən turşuluğu azaltmaq üçün istifadə olunur. Düşünmək olar ki, limon turş, burada da turşuluğu çoxdur. Amma bu limon nədir? Amma limon özü qələvi mühit yaradır. Məlum oldu ki, bu belədir və çox da tez bir zamanda turşuluğu neytrallaşdıra bilir. Çox maraqlıdır. Çünki bir qida qəbul etdikdən sonra biz onun özündən asılı olmayaraq üç mühitlə tanış olaraq gedir və sonra mübadiləyə, metabolizmə uğrayır. Biz məşhur bir resepti deyəcəyik. O çiğ kartofun şirəsi, gülkələminin şirəsi və kahı. Bunların üçü də mədə üçün çox gözəl müalicə vasitələridir. Adətən də təmiz və ekoloji cəhətdən təmiz olacaq, dərmansız olunan kartofdan söhbət gedir. Diqqətlə baxsınlar. Bunu da fikirləşirlər ki, ən çox fikirləşirlər ki, dağ kartofudur. Belə ki, dağı heç kəs dərmanlamır. Yəni uzaqbaşı orqanik bir gübrədən istifadə olunur. İndinin özündə də var. Yəni belə kimyəvi maddələrdən istifadə olunmadan yetişdirilən kartoflar var və bunu digərindən fərqləndirmək olur. Hətta onu kəsəndə uzun müddət, yəni yaşlı adamlarımız bunu çox yaxşı bilirlər. Bu kartofun insan orqanizmi çəkisinə uyğun hesablaya bilərsiniz. 60-80 kiloqram ərzində olan insanlar üçün günlük miqdar 100 millidir. 80-100 kiloqramlıq insanlar üçün isə günlük miqdar 160 millidir. 100 kiloqramdan yuxarı insanlar üçün isə 200 milliyə qədər istifadə etmək olar. Gündə bir dəfə, günün birinci yarısı çiğ kartofun şirəsini götürüb içmək lazımdır. Və belə əlavə şeyləri yadınıza salmayın ki, kartofu çəkdim, 1 saat gözləyim. Belə bir şey ehtiyac yoxdur. Kartof şirəsini çəkdiniz, istifadə edəcəksiniz. Günorta gül kələmli şirəsi istifadə olunacaq. Bu da belə gedir 60-80 kiloqramlar üçün. 70 qram, 100 qram, yəni 80-dən yuxarılar, 100-dən çoxsa 120 qram. Və kahıya gəldikdə isə kahı özü çox yaxşı qələmi mühit yarada bilir. Bir də kahının maraqlı bir xüsusiyyəti var. Çünki tərkibində fol turşusu vardır. Mədə bağırsaq xəstələrini bir araşdırsanız, əksəriyyətində anemiya var, qan azlığı var. Çünki o depo işini görənlərdən biri, yəni bizim dəmirin sorulmasıdır, B12 vitaminin sorulması üçün mədənin terminal hüceyrələrindən istifadə olunaraq B12-nin sorulması baş verir. Belə problemlərlə rast gələn adamlarda da biz mədəni araşdıra bilirik. Bu şirəni belə içə bilərsiniz və ya bunlarda necə götürə bilirsiniz? 60 milli kartof şirəsi, gül kələmi şirəsi 50 milli, 20 milli də kahının şirəsi. Bunlar üçü bir yerdə qatılıb istifadə oluna bilir. Mən qeyd eləmək istəyirəm ki, bunu məsələn istifadə edəndə nə kimi təsir göstərə bilər? İlk onu deyim, qeyd eləmək istəyirəm. 14 gün istifadə eləsinlər bu şirəni, fasilə verdiyindən sonra 14 gündə istifadə edə bilərlər. Bu dövrdə hər hansı bir dərman, enzim, fermentli bir preparat istifadə etməyin. Çünki onsuz da onun sorulması üçün şərait yaradılmayacaq. Bu prosesdə əlavə təsirləri qeyd edəcəm. Əlavə təsirlərdən biri də hiperkalemiyası olanlarda, sonra aldosteron pozulması olanlarda, sonra bağırsaqda qəbizliyi olan insanlarda kartof şirəsi və gül kələmi şirəsi biraz bu prosesi artıra bilər.